Sanqaçal istiqamətində Kürbir xəttində baş verən qəza hadisəsinin aradan qaldırılması işləri davam etdirilir. Bu barədə iri şəhərlərin Birləşmiş Su Təchizatı xidmətindən məlumat verilib. Qeyd olunub ki, təmir işləri ilə əlaqədar sentyabrın 16-sı saat 11:00-dan 16:00-adək Qaradağ rayonu ərazisinə, Lökbatan qəsəbəsinə və Səbai rayonunun bir hissəsinə suyun verilməsində müvəqqəti fasilə yaranacaq.